səfər etdiyi ölkədə əldə etmək istədiyi əşya həmin ölkəyə məxsus suvenirlərdir. Kimi bu xatirə əşyasını hansı ölkələri gəzdiyini sübut etmək, kimisi də yaxınlarına hədiyyə etmək üçün alır. Bəzisi isə sadəcə xatirə olaraq saxlayır. Şəhərimizə gələn turistlər öz ölkələrinə qaydanda mütləq onlara Azərbaycanı xatırladacaq suvenirlər alıb aparırlar. Onlardan birinci yerdə nar suveniri durur ki, nar Azərbaycan mədəniyyətində xüsusi bir yeri var. Bundan başqa ən çox alınan suvenirlərdən biri də məhz bu cür keçmişdə qadınlarımızın istifadə etdiyi, məişət həyatında istifadə etdikləri bu cür çarıqlardır ki, bunları da ölkəmizə gələn turistlər daha çox Novruz bayramında alıb aparmağı sevirlər. Mənim ən çox xəncər xoşuma gəldi. O görünür qədimidir. Budur. Özümə də aldım ki, yadımda qalsın xatirə olaraq. Tamamilə hər şey xoşumuza gəldi. Heyrətamiz xalçalarınız var. Uşaqlar özlərinə qolbağlar, xəncərlər aldılar. Ümumiyyətlə hamısı çox gözəldir. Biz hələ heç nə almamışıq, amma böyük ehtimal kiçik bir xalça alacağıq. Çox gözəl çaynikləriniz də var. Hələ ki baxırıq. Çox güman ki, bəzək əşyalarına baxacam. Qızıl olmasa da olar. Əsas odur ki, əl işi olsun. Xalçalarınız da çox maraqlıdır. Təəssüf ki, böyük xalçaları aparmaq çətinliyi var. Çox istərdik alaq. Suvenir mağazalarında Qız Qalasının kiçik maketləri, Balaca Muğam triosunun kuklaları və müxtəlif personajlar, milli ornamentli çarıqlar, baş örtükləri, kəlağaylar, şərflər, üzərində Bakının və içəri şəhərdəki tarixi binaların təsviri çəkilmiş boşqablar, fincanlar, təsbihlər, rəsm əsərləri də satılır. Satıcılar deyirlər ki, suvenirlər Bakıya həm qoruq idarəsi tərəfindən, həm də müxtəlif şəxslər tərəfindən verilir. Burada hətta bölgələrimizdən gələn əl işləri də var. Misal üçün, bu maraqlı çayniklər İsmayıllı, Şəki, Qəbələ bölgələrindən gətirilir. Ən çox da satdığımız çox vaxtı şallardır, maqnitlərdir, kəlağaylardır, belə şeylər satılır ən çox. Qiymətlər stabil, ortayın. Ən çox aldıqları, ən birinci çox aldıqları maqnitlər olur. Maqnitlərimiz dəmir maqnitlər olur, bir də sümük maqnitlər olur. Ən çox onlarla maraqlanırlar. Ondan sonra xalçalara üstünlük olur. Məsəl üçün, öz ölkələrinə ayaqlarının altına sərmək üçün xalçalardan istifadə edirlər. Ən bahalı satdığımız məhsul, belə deyim xanım, nərd taxtalarımız olur. Nərd məsəl üçün 150 manatda da olur, 80-ə də olur, 250-yə də olur. Xalçalarımız olur, 100 manatlıq, 80 manatlıq xalçalarımız olur. Onları satırıq. Belə məsəl üçün çayniklərimiz olur, set şəklində, atlıqlı, üstlüklü. 45 manata, 50 manata satırıq. Suvenir və əntiq əşyalar mağazalarında milli papaqlar, təsbihlər, həsir və əl işi çantalar, samavarlar, güzgü və daraqlar da ən çox satılan əşyalar arasındadır. Şəhərimizə gələn qonaqlar bir tərəfdən Bakını gəzərkən, digər tərəfdən suvenir hədiyyələr alaraq bu səyahəti daha da unudulmaz edirlər. Gülnar İlqar qızı, Emin Tağıyev, Telesəhər.